Qərbin zurnasına süzən bəzi regional oyunçular da vardı. Amma günü bugün də əsas dəstək məhz bu mərkəzlərdən, Qərbdən gəlir. Elə ona görə də başının altında silah, əlində isə dollar görən Ermənistan yenidən fəallaşaraq ayrı-ayrı tribunalardan artsaq qışqırır. Hələ də nostalji hissi ilə yaşayan erməni ekstremistləri isə heç nə olmamış kimi Qarabağa qayıdacaqlarını düşünür və bəlli qüvvələrin nəzarəti altında yenidən Azərbaycanın ərazi bütövlüyünə kölgə salacaqlarına inanırlar. Elə Ermənistanın Xarici İşlər Nazirliyinin yaydığı son bəyanatda olduğu kimi, bəyanat faktiki yeni müharibəyə açıq çağırış və Azərbaycanın ərazi bütövlüyünü tanımamaq anlamına gəlir. Yalnız bir cümləyə fikir verin, əziz tamaşaçılar. Bir il bundan əvvəl, sentyabrın 19-da Azərbaycanın hərbi hücumu nəticəsində 115 min erməni bir neçə gün ərzində öz daimi ərazilərini tərk etmək məcburiyyətində qaldı. A poçimə pokidayeti region? Kto-to vıganayet? Ne, nikto ne vıganayet. Prosto pridyotsa. Pridyotsa. Poçimə, atkuda takoy reşeniye? A? Poçimə, atkuda takoy reşeniye, şto pridyotsa? Nu, kajte svoyo zemlu. То есть вы признаете, что это не ваша земля, да? Так получается? Ну, так и есть. Вы уезжаете или вас выгоняют? Кому выгоняют? Вы сами уходите или вас выгоняют? Ну, кто нас не выгонял? Сами идете, да? Да, да. До свидания. Сизи говуллар, yoksa özünüz gelirsiniz köyümüze? Özümüz gidiyoruz. Скажите, а вот из Агдаря ездите на всем пути следования, вас кто-то останавливал, притеснял, создавал какие-то трудности? Нет, нет, нет. Ожидали ли, что так будет легко пересечь границу? Да. Откуда едете? Из Хальчинду. Куда направляетесь? Пока не знаю. А скажите, пожалуйста, почему регион покидаете? Вас кто-то выгоняет или вы сами добровольно? Ну, никто не выгоняет. Пока что по инерции все уходят, я тоже еду. По собственному желанию едете или вас кто-то выгоняет? Нет, нет, по собственному желанию. По собственному желанию. Да. Скажите, как с вами обращаются? Нормально. Все в порядке? Да. Воды вам дали? Да. Bax, bu üzlərdə məcburiliyin bircə əlamətini görürsənmi, Paşinyan? Ermənilər rahat şəkildə və könüllü olaraq Qarabağı tərk edir. Onlara hətta kömək belə olunur. Məcburilik budursa, o zaman bunun adı nədir? Onsuz da sizin qaçmağa heç yeriniz yoxdur. 10 saat vaxt veririk sizə. Məcburilik bax budur. İnsanlara öz evlərindən çıxmaq üçün zaman verilir, amma onlara bu zaman çərçivəsində evlərindən nəsə götürməyə belə şərait yaradılmır. İnsanlar ac-yalavac, ayaq-yalın evindən qovulur. Hətta nəinki qovulur, bu insanların ərazidən sağ-salamat çıxmasına belə maniyələr yaradılır, pusqular qurulur, məhz Azərbaycanlı olduqlarına görə öldürülür. Maraqlıdır. Bugün erməni dığalarının əllərini, qollarını yelləyərək gülə-gülə Qarabağdan könüllü çıxmasını məcburiliyə adlandıran Amerika kongresmenlərinin dinləmələri, elə son hadisələri götürək, iki dinləmə və bir qətnamə təşəbbüsü. Eləcə də USAID təşkilatının aramsız bəyanatları. Niderland Krallığının Qarabağ erməniləri barədə dırnaq arası fəryadı. İsveçrədə bir qrup deputatın anti-Azərbaycan təxribatları və bunun kimi daha nələr? Harada idilər? Hay sevdalları, Qarabağdan məcburən qovulan Azərbaycanların hüquqları, adi insani hüquqları barədə niyə hay çəkmirdiniz? Niyə surdunuz? Niyə lal və kar olmuşdunuz? Hər səhər mətbuatla tanış oluram o cümlədən. Azərbaycan haqqında dünyanın müxtəlif yerlərində gedən deməli, yazılarla tanış oluram. Bugün səhər tezdən baxıram nə qədər əsassız ittihamlar bizə qarşı işlədilir. Özü də müxtəlif qərb ölkələrinin siyasətçiləri və yüksək vəzifə tutanlar, bəzi ölkələrin rəsmi nümayəndələri belə bir qəbul edilməz ifadələr işlədirlər ki, Azərbaycan Qarabağı zəbt edib. Yəni, bu ikiyüzlüyün, riyakarlığın zirvəsidir. Necə ölkə öz torpağını zəbt edə bilər? Bizim müharibəmiz azadlıq müharibəsi idi. Bunu deyənlər, yəni bizə qarşı o ittihamları irəli sürənlər də bunu yaxşı bilir. Sadəcə olaraq ikili standartlar
ikiyüzlülük, riyakarlık, İslamofobiya ve halkımıza olan düşmançılık. Bunu biz hiç vakit unutmamalıyız ve genç nesil bunu bilmelidir.